Yuxarılara pul lazımdır. Onlar pulu rüşvət, hədə-qorxu, həbs, əlillərin müavinətini kəsmək və pensiyaçıların sayını azaltmaq yolu ilə yığırlar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Vahid Məhərrəmli deyib. Özü də bu yöndə istənilən vaxt qaydaları dəyişə bildiklərini deyən Vahid Məhərrəmli onu da əlavə edib ki, əvvəllər qanunla pensiya alıb, adamlardan məhkəmə qərarı olmadan məmurlar alınan pensiya vəsaitinin bir hissəsini geri almaq haqqında iddia irəli sürürlər. Bunlar artıq nazirin birini həbs ediblər. Əvvəlki nazir Səlim Müslümovu həbs ediblər. Görünür, bilsiniz, indi də o nazirin vaxtında işləyən, bunların metodu, iş metodu belə, o nazirin vaxtında işləyən və kifayət qədər rüşvət yolu ilə pul yığan, hələ də məmurlar qalıb, yerli xırda məmurlar və onların o yığdığı vəsaiti əllərindən almaq üçün, deyək ki, bu bir üsuldur da, indi elan edirlər ki, yəni güya cinayət işi açılıb, nə bilim kimlərsə, deməli, kimlərinsə adı olacaq o siyahıda, o cinayət işində. İndi siqnal verirlər onlara ki, yığdığınızdan gətirin, bölüşün. Bunların demək olar ki, iş metodu belədir, rüşvət yığma metodu. Kimi həbs edəcəklər? Əgər rayonda kimisə həbs ediblərsə, artıq bu haqda mətbuat məlumat verərdi. Bilirsiniz ki, indi heç bir problem deyil, rayonda hamı bu haqda qısa bir müddətdə məlumat ala bilir və həmin məlumat o şayə rayonda yayılır və yayılan şayə də mətbuat vasitəsilə, indi sosial şəbəkə vasitəsilə bütün ölkəyə çatdırılır. Yəni, bu bir metoddur ki, bunlara pul lazım, yuxarıya pul lazım. Bilirsiniz, pulu bunlar həm rüşvətdən alır, hədə qorxu ilə alırlar, kimisə həbs etmək yolu ilə alırlar, belə əlillərin pulunu kəsmək yolu ilə alırlar, pensiyaçıların sayını azaltmaq yolu ilə alırlar. Bu, bilirsiniz, necə deyim, istəyən vaxt özdə qaydaları dəyişir. İstəyən vaxt qaydaları dəyişir. İndi də əvvəl pensiya almış, yəni qanunla pensiya almış adamlar var, bir çoxlarını da mən tanıyıram. Deməli, onların pensiya aldıqları pensiyanın bir hissəsinin geri alınmasıyla bağlı məhkəmə qərarı olmadan məmurlar iddia irəli olur. Təsəvvür edirsiniz, Sosial Müdafiə Nazirliyinin işçiləri, məmurlar, deməli, o adamlara məktub göndərib ki, siz indiyə kimi aldığınız bu qədər pensiyanın bu hissəsini geri qaytarmalısınız. Özür dilerim, söhbət orada 10 mindən, 20 mindən getmir. Söhbət hətta 100 mindən gedir ki, bir çox adamlara belə məktublar göndərdilər. Halbuki o adamlar qanunu yaxşı bilən adamlardır. Yəni, onlar qanunu əsaslarla o pensiyanı alır. İndi təsəvvür edin. Hətta bəzi adamlar indi orada o qədər deyil, onların o fərq. Mənə şikayət edirlər, mənə zəng edirlər ki, rayonlardan, bunlar nə danışır, bunlar nə deyir, mən qanunlu pensiya almışam, indi onun bir hissəsini məndən geri almaq istəyirlər.